1952-ci ilin 28 fevral günü Bakıya doğan Günəş, içəri şəhərə həzin bir melodiya pıçıldayırdı. Bu pıçıldaların səsinə dünyanın ən şirin, ən müqəddəs musiqisi olan körpə qığıltısı da qarışdı. Bu illər sonra Azərbaycanə doğacaq musiqi ulduzunun Eldar Mansurovun qığıltısı idi örkəmli tarzən. Pedoqoq Bəhram ata oğlunun gəlişini nəzir niyazla qurbanlarla qarşıladı. O bilirdi ki, muğam ustası da milli musiqinin ilk təbliğatçılarından olan babası Məşədi Məlik kişinin, uzun müddət konservatoriyada çalışan əmsi Mirzə Mansurun, muğamın incəliklərinə tam bələd olan tarifaçısı, atası Məşədi Süleyman bəyin davamçısı dünyaya gəlib. Çünki körpə ildar Musiqi ilə oyanar. Moğamla yuxuya gedər. Atasının ifa etdiyi tar səsinə qılınç sünərdi. Elə bu həvəslə də Bəhrəman Mansurov oğlu Eldarı Asəf Zeynallı adına Orta İxtisas Musiqi Məktəbinin indiki Azərbaycan Milli Konservatoriyası nəzdində Musiqi Kollecinin fortepiano sinfinə yazdırdı. Eldar Mansurov 1968. 70-ci illərdə həmin musiqi məktəbində. 1974. 79-cu illərdə Üzeyir Hacıbəyov adına Azərbaycan Dövlət Konservatoriyasının indiki Bakı Musiqi Akademiyasının Bəstəkarlıq fakültəsində professor Cəvdət Hacıyevin sinfində təhsil alır. Yedi gözəl rok operası. Klaviatura və alim proq baletləri. Beş simfoniya. Mahur Hindi simfonik muğamı. Skripka və simfonik orkestr üçün konsert. Bir çox simfonik, kamera və xor əsərlərinin müəllifidir. Bir sıra filmlərə və tamaşalara musiqilər bəstəleyib. 3000-dən artıq mahnı və instrumental musiqinin müəllifidir. 1983-1987-ci illərdə Səmərqənd şəhərində keçirilən beynəlxalq simpoziumda moğamların tarixi üzrə müzərrərlərə çıxış edib. 1981-ci ildən seç seri, sonralar isə Azərbaycan bəstəkarlar ittifaqının 1999-cu ildən Azərbaycan kinomatoqrafçılar ittifaqının üzvüdür. Azərbaycan mədəniyyətinin inkişafındakı xidmətlərinə görə 2005-ci ildə əməkdar incə sənət xadimi 2012-ci ildə xalq artisti fəxrlərinə layiq görülüb. 2012-ci il fevral ayının 21-dən Azərbaycan Respublikası prezidentinin fərdi təqaüdçüsüdür. 2007-2012-ci illərdə Azərbaycan bəstəkarlar ittifaqının katibi vəzifələrində işləyib. ailəlidir. 2 oğlu var. Eldar Mansurovun Bayatlar mahnısını ilk dəfə 1989-cu ildə Brilliant Dadaşova ifa etdi. lar dərhal populyarlıq qazandı və artıq 1990-cı ildə Melodiya şirkəti tərəfindən val şəklində böyük tirajla çap olunaraq keçmiş Sovet məkanında geniş yayıldı. Bayatların musiqisi Türkmənistan, Rusiya, Türkiyə, Yunanıstan, Almaniya, İtaliya, İspaniya, Fransa, Rumıniya, Bosniya və Herseqovina, Xorvatiya, Abx İngiltərə, İsveç, Kanada, İsrail, Ərəb ölkələri, hətta uzaq Braziliyada da müxtəlif FIFAçılar tərəfindən istifadə edildi. Müzik Yeldarm Mansurovun Bəhram Mansurov əsəri onun atası məşhur tarzan Bəhram Mansurovun əziz xatirəsinə həsr olunub. 1971 və 1975-ci illərdə UNESCO ilk dəfə məsunun təkrarсыз və bir süz ifasında Azərbaycan muğamlarını vals şəklində çap etdirmişdi. O zamanlar bu fakt Azərbaycan mədəniyyətinin tarixində böyük və mühüm hadisə hesab olunurdu. İllər keçdi. Leyla milli musiqimizin tarixində böyük hadisə baş verdi. Və nə yaxşı ki bu hadisə də böyük tarzanın adı ilə bağlıdır. Bəhrəmnəmə layihəsi əvvəlcə albom şəklində musiqi sevdənərə təqdim olundu. Sonra layihənin efir ömrü başlandı. Bir il ərzində yerli radio stansiyalarda bu ecaşkar musiqi səsləndi. Nəhayət, layihə nəhəng konsertlə tamamlandı. 2005-ci ilin dekabr ayının 1-də Heydər Əliyev adına sarayda UNESCO-nun "Xoşməramız səfəri" Mehriman Əliyevanın dəstəyi ilə bəhrəmnəmə layihəsinin təqdimatı keçirildi. Musiqiçilər tamaşaçıları yeni janrla tanış etdilər. Onun adı simfo folk rockdur. Burada simfoniya, rock Caz və moğam harmonik şəkildə rəqəbət təşkil edir. Darmansov uzun illər təhcə bəstəkarlığı ilə yox, həm də muğamlarımızın tarixi və nəzəriyyəsi ilə də məşğul olub. Hələ konservatoriyada oxuduğu tələbəliyillərində muğamların nəzəriyyəsi haqqında elmi məqalələr yazmağa başlayıb. 1987-ci ildə Səmərqənd şəhərində keçirilən beynəlxalq muğam simpoziumunda muğam adlarının yaranma tarixi elmi məqaləsi ilə çıxış edib. Soralar bu yazların bir çoxu müəllifin Muğam düşüncələri adlı kitabında toplu şəkildə çap olunub. Elmi məqalələrlə yanaşı Eldar Mansurov 10 ildən çox atası Bəhrə Mansurovun tarda ifasından bütün muğamları, Qədim dərəmənd, rəng, diringə, təsnif və bir çox el havalarını notaz almışdır. Eldar Mansurov 30 ildən çox nəslinin tarixi ilə də maraqlanıb. Arxivlərdə, muzeylərdə kitabxanalarda bir çox əlyazmaları və tarixi sənədləri tədqiq edib. 17-ci əsrin əvvəllərindən bu günümüzə qədər əslən Bakılı olan Mansurovlar nəslinin tarixini yazmışdır. Onun müəmm düşüncələri. Məhəddi Süleymanbəy Mansurov xatirələr, Mansurov u istoriya roda, Mansurovlar kitabları və saysız hesabsız elmi-publisistik məqalələri şığısı görür. Onu da sevə-sevə qeyd etməliyəm ki, Eldar Mansurov necə ki, ürəyindəki pıçıldıları sərhəd tanımadan notlara köçürür. Eləcə də bəstələrinə məhdudiyyət qoymadan cəmiyyətə ötürür. Yaradçı insanlar onun melodiyalarından öz əsərlərində doya-doya istifadə edirlər. Bu böyük insan əsərlərindən istifadə edəndə Hazım adını da qeyd etmirik. Axı o bizəm özümüzdür. Axı ona ərkələrik. Axı onu sevirik. İl işıqlı el oğlumuzun bəstəkar, musiqiçi, şair, yazıçı, publisist Eldar Mansurovun 70 yaşı tamam olur. Onu sevən milyonlar bir ağızdan dua edir. İlahi, sən Eldarımızı qoru. İlahi, sən bizim Eldarımızı sağlam canla, musiqi pıçıldılı ruhla bizə yetir. Bu sevgi dolu dualar sizi qorusun. Sənətkar. Nə yaxşı ki varsınız. Nə yaxşı ki bizim çimizdəki sevgi, insanlıq, vətənpərvərlik, insanpərvərlik də olub uşaqlarımızı dünyaya çatdırırsınız. Dünyaya əşitdirirsiniz. 70 yaşın mübarək. Elin ilim mübarək. İlimiz mübarək.